Salam xanımlar və bəylər, adım Samir Axundov, Antari şirkətinin kommersiya müdür vəzifəsində çalışıram. Bugün sizə 15 il öncə bir startup yarandı, bu barədə sizinlə bölüşmək istəyirəm, bu barədə məlumat verim. Startup necə yarandı və bugün 15 il öncə yaranan startupı necə inkişaf elətdirmək yollarını sizinlə bölüşmək istəyirəm. Bildiyiniz kimi, 1903-cü ildə Harley Davidson, Apple, Google kimi nəhənglər öz işlərini, öz fəaliyyətini qarajda başlamışdı. Elə oldu ki, Harley Davidson-dan 100 il sonra, 2003-cü ildə bizim şirkət yarandı. Qarajda olmasa da, 45 kvadrat metrdən ibarət bir otağı icarəyə götürüb, orada Balağa Cəfərov, Çingiz Həsənov, mən Samir Axundov və partnyor qismində Ağası Quliyev ilə bir yerdə işə başlamışıq. Axşamlar isə biz öz ERP sistemimizi, SQL Server bazasında ERP sistemimizi yaradırdıq. Axşam saat 8-dən 9-dan, səhər saat 4-də 5-ə qədər. İlkin etaplarda nə etməliydik? Bizim startupımızın və ümumiyyətlə bizim xüsusiyyətimiz nədən ibarət edir? O zamanlar müəyyən bir servis təqdim edən şirkətlərin sayı çox az idi. Yəni, ofislərin tələbatları var idi Adanzəyə, amma tələbatlar tam qarşılanmırdı. Kimsə yalnız çay verə bilərdi, kimsə yalnız məişət malları verə bilirdi. Biz isə dəftərxana ləvazimatları, məişət malları, və ümumiyyətlə, istiqamətinin seçilməsini düşündük. Bazarda həmən o məhsulları təhsiz edilən şirkətlərlə tanış olduq və müştəri bazasını yaratmağa başladıq. 2003-2010-cu ilə qədər biz 4-5 sahədə formalaşdıq. Kağız dəftərxana, məişət və təmizlik malları, poliqrafiya mallarını təchiz eləməyə başladıq. Bu işlə məşğul olan təchizatçılar Atropatena, Engin və s. dəftərxana və çap şirkətləri ilə əməkdaşlıq qurduq. İlk 3 ay ərzində bizim portfelimizdə artıq neft, qaz, audit və tikinti sektorunda böyük mühüm layihələrdə çalışan müştəriləri əldə elədik. 30-a yaxın müştəri portfelimiz yarandı. 2010-cu ildə isə artıq 7 il təcrübə əldə eləmişdik. Biz qərara gəldik ki, bizim satış komandamız formalaşsın. Amma öncə, 2010-cu ilə qədər biz təchizat şirkətləri üçün yeni bir münasibət formasını qurduq. İş ondadır ki, həmən zaman yerli bazarda olan təchizat şirkətləri pulunu vaxtı-vaxtında ala bilmirdilər. Hamı yubadırdı. 30 gün müqavilədə qeyd olunan vaxt 45, 50, 55, 60 günə gəlib çatırdı. Bizlə işləyən təchizatçıların pulunu biz vaxtından tez verirdik. 20 gün, 25 gün ərzində. Və onlar bizim bazarda qulaq və gözlərimiz oldu. Digər şirkətlərdən aldığı hər hansı bir sorğuları inside olaraq bizə o məlumatı ötürürdülər. Səbəb, münasibətimiz yaxın, ödənişi vaxtı-vaxtında etməyimiz idi. Və beləliklə, kiçik bir komandayla ümumiyyətlə bazarda nələr baş verir, əlavə heç bir xərç çəkmədən biz güclü bir dəstək aldıq. Bizim məhsullarımız daha tez istehsal olunurdu və daha tez çatdırılırdı. Biz təchizatçılarla yaxın münasibət quraraq, onlar bizi silahlandırdı, onlar bizə əlavə təkən qüvvə verdi. Bu da bizim o həmən o sirli silahlarımızdan biri idi. Artıq 7 il keçdi, təcrübə yığdıq və satış komandası formalaşdırmağa başladıq. O zaman düşündük ki, bizim sahədə peşəkar satıcı yoxdur. Bizim sahəmiz çox spesifikdir. Nə edək? Sadəcə olaraq gələcəkdə satış potensialı olan, gözlərində qıvılcım od olan uşaqları, insanları işə dəvət elədik. Müxtəlif sahələrdə işləyirdilər. Çatdırma olsun, ambarda olsun, hər bir sahədə. Onların içində isə satış ruhu, döyüş ruhu,
olan insanları artıq satışa dəvət elədik. Bu gördüyünüz cavan insanlar o zaman şirkətimizdə müxtəlif sahələrdə çalışırdı. Heç biri satış mütəxəssisi deyil idi. Ona görə ki, ilkin olaraq satışla Balğa Cəfərov və mən məşğul olurdum. Amma onlar gəldi və biz qərara gəldik ki, daxildən bu insanları yetişdirməliyik. Satıcı kimdir? Satıcı kommunikatordur. Satıcı hər hansı bir məlumatı əldə eləyib, o məlumatı digər proseslərə ötürüb kommunikasiyanı yaradır. Biz satıcılar, dünya görüşümüz geniş olmasa heç bir zaman müştərilərimizə güvən verə bilmərik. Onlar bizlə ünsiyyət quranda, onlar bizim ekspert gözünə görmək istəyir. Və biz ətrafımızda, yəni komandamızda olan insanlarla bir yerdə xarici səfərlərə başladıq etməyə. Xarici səfərlər və satış. İnsanların dünya görüşü artdı. Onlar qlobal dünyada, Avropada, Almaniyada baş verən böyük nəhəng sərgilərin maştabını görüb, real biznesi hiss elədilər və treninglərə keçərkən artıq müəyyən özünə güvən yarandı. Komanda aldığı təlim və bilikləri real döyüş meydanında sınaqdan keçirir. Biz birgə, hər bir yeni müştərinin yanına birgə gedib danışıqlar aparırdıq və o zaman satıcılar da real qələbəni necə qazanmaq lazımdır, müştərini necə ünsiyyət saxlamaq lazımdır, birbaşa bizdən görüb, birbaşa bizdən ruhlanırdı və belə olan halda onlarda artıq özünə güvən daha da artdı. Və komanda qəhrəmanları yarandı. Yəni, hər bir qəhrəman müxtəlif super xüsusiyyətlərə ibarətdir. Sizin komandanızda 3 nəfər, 4 nəfər, 5 nəfər insan varsa, onların heç biri eyni deyil. Onlar hər biri fərqlidir və sizin işlədiyiniz sahələrdə müştəriləriniz də fərqlidir. Müştərilərinizi tanıyarkən, daxildə komandada olan həmən o qəhrəmanı düzgün istiqamətə yönəlləndə, onda qələbə qaçılmazdır. Bizim qəhrəmanlar bugün e-mail vasitəsilə göndərdiyimiz imza formasında bu cür görsənir. Və əslində onların ruhlarında olan enerji buradadır. Komanda inkişaf eləyir, şirkət daha çox pul qazanır, insanlar daxildə bir liderlik istəyi yaranır onlarda və yeni qurulmuş komandanın içində mütləq və mütləq çaxnaşmalar baş verir. Necə deyirlər? Çəkişir və birləşir. Müdiriyyətin və menecmentin əsas ana işi ondan ibarət olmalıdır ki, müxtəlif, fərqli liderləri bir istiqamətdə toplamaqdır. Vahid ideya olmalıdır. Vahid ideya olmasa, onları birləşdirən bir qüvvə olmasa, heç nə baş verməz. Vahid ideyalardan biri də ümumiyyətlə daha yaxşı həyat tərzi idi. Bizim sahəmizdə çalışan digər şirkətləri nəzərə alsaq, daha çox qazanmaq imkanı yaratdıq. Bizim devizimiz çox sat, çox qazan. Və bugün biznes adamları nədən giləylənir? Onlar deyir ki, bizim işçilərimiz məsuliyyəti öz boynuna götürmək istəyir. Məsuliyyəti öz boynuna götürən insan kim ola bilər? Yalnız imkanı daha çox olan menecer. Yəni, bugün onlar daha çox pul qazanıb, o məsuliyyəti hiss eləyir və səlahiyyətlər də vaxtında paylaşanda artıq məsuliyyəti öz çiyinə götürüb, onlara imkan yarandı ki, istənilən addımları birbaşa özləri etsinlər. Əlləri, qolları açılır, dərhal reaksiya verirlər, həm vaxt qazanırlar, həm də ki, müştərilərin qarşısında reputasiya. Bizim müştərilər demir ki, Sərxan, sən get müdürün gəlsin, nəsə sənə iki sual verdim, sən qərar qəbul edən insan deyirsən. Xeyr, Sərxan özü qərar qəbul edir və biz hər bir riski, mənfi və müsbət riskləri də qarşılamaq məcburiyyətindəyik. Niyə? Ona görə ki, mütləq və mütləq həmən reaksiya verməlidir, müştərinin qarşısında ekspert şəkilində çalışmalıdır. Sonda birləşib vahid komandaya çevriləndə hər bir qəhrəmanın, yenə dedim, zəif və güclü tərəfi var. Mütləq buna siz həssas olmalısınız, rəhbərlərdir, komanda üzvləridir.
Kim nədə güclüdürsə, onun güclü tərəfindən istifadə edin. Zaten hamımızda müəyyən bir zəiflik var, bunu vurğulamağın heç bir mənası yoxdur. Hər bir komandanın içində də müəyyən bir potensial yaranından sonra siz artıq biliyiniz, güvəniniz artdıqca düşünürsünüz ki, hər şey sizdən asılıdır. Bundan öncə deyildi ki, tək əl düzdür, olur, tək əldən də səs çıxır, biz deyə bilərik, Napoleon, İskəndər, onlar tək olub, sərkərdə olar, amma onlar arxasında onların takımı olub, komandası olub. Yəni, yenə də tək deyirlər. Tək komandadan real olaraq komanda formalaşmır, tək insanlardan və gəlin belə danışaq. 2014-cü ildə dünya çempionatında Braziliya yığması ulduzlardan ibarət idi. Super ulduzlar. Kimə baxırsan, Barcelona, Paris Saint-Germain, Real Madrid və digər super komandada iştirak edən oyunçular. Sizin yadınızdadır həmən ildə nələr baş verdi. Almanlar zarafatla deyirdi ki, siz bilirsiniz Braziliyanın ən sevimli içkisi nədir? 7-Up. Ona görə ki, həmən ildə Braziliya yığması 7-1 qalibiyyət gəldi. Belə bir mem də var. Elə deyir ki, yox qardaş, mən Braziliyalı deyiləm, mən qan alıyam. Hər bir qəhrəman ayrı-ayrılıqda ulduz ola bilər. Biz görürük ki, bizim vətənimiz Azərbaycanda dünya miqyası super ulduzlar yetişir. Bu, danılmaz bir faktdır. Hər biri ilə də fəxr edirik. Sağ olsunlar ki, varlar. Amma o super ulduzlar yalnız sistem olan bir yerdə, sistemə tabi olan bir yerdə vahid istək və vahid misal olan yerdə Alman peşəkarlarına çevrilib, dünya çempionu olub, hər il super performans təqdim edilir. Bilirsiniz, sistem dəmir bir çarx deyil. Sistem çement deyil, beton deyil. Siz onu formalaşdırdınız və deyirsiniz ki, bugün belə olmalıdır, sabah da belə işləyəcək, artıq mən bunu qurmuşam. Hər şey əladır. Sistem gələcək tələbləri ödəyə biləcək, böyüyən, həyəcanı itirməyən, çevik və dəyişən mexanizmdir. Bu, canlı bir şeydir. Canlıdır. Canlı olduğu üçün də hər zaman dəyişəcək, insanların tələbatını ödəmək lazımdır. Satış komandasının içində artan tələbləri mütləq qarşılamaq lazımdır. Onlar həmən ideyanı müsbət enerjiyə çevirməlidir. Uğur daimi anlayış deyil. Yəni, biz bugün öz üzərimizdə çalışıb stresə, həyəcana hazırıqsa, deməli, bizim iki yolumuz var. Ya biz məğlub oluruq, ya biz qalib gəlirik. Və kimsə deyirsə, artıq mən ideal bir sistem qurmuşam, Nokia-nın aqibiyyətini bilir. Nokia da düşünürdü ki, ideal bir sistem qurub. O dəvdir. Amma Apple ispat elədi ki, bir o qədəm deyil. Bu qədəm, bir dəqiqəm qalıb. Əslində, bugün bəylər çıxış elədi və hər bir şirkət bizim potensial müştərimizdir. Və biz də onların potensial müştərisiyik. Mütləq və mütləq satış komandanız məlumatlı olmalıdır. Mütləq və mütləq ətrafda, bazarda baş verən məlumat sizə əl çatan olmalıdır. Və ilk dəfə onu demək istəyirəm ki, mən təhsilimi rus dilində bitirmişəm və çox çalışırdım ki, hər hansı bir sözlərdən istifadə etməyim. Bundan öncə dedilər, kompleks yarandı məndə hətta. Və sonda bu bir sual verildi Azərsuna ki, nədən ambara və yaxud digər işə siz ali təhsilli insanları dəvət edirsiniz? Həmən anda cavab tapılmadı, amma o cavabı mən vermək istəyərdim. Əslində, gələcəyi düşünməyən, potensialı olmayan işçi, ambardar olsun, digər sahədə olsun,
Heç bir şirkətə lazım deyil. Hər hansı bir şirkət mütləq və mütləq potensialı olan və irəliyə baxan bir insanları dəvət edib, güclü bir satış komandasını yaratmaq istəyir. Çox sağ olun, minnətdaram. Çox sağ olun, çox minnətdaram.